Elhamdülillah və səlatu və səlamu alə rasulillah və alə alihi və səhbi əcməin və eşhedü an la ilaha illallah və eşhedü an Muhammədə rasulullah. Amma ba'd. Mayən bir fasilədən sonra yenə də kitabımızı oxumağa davam edirik və bu kitab da Şeyx Mühməd ibn Əbdülvəhhabın, Allah ona rəhmət eləsin, üç əsas kitabının şərhidir və şərh eləyən də Şeyx Übeyd Əl-Cəbrididir, Al Allah onu qorusun. Və bilirsiniz ki ə şeyx müəllif şeyx mühamməd əmdərdərhab üç məsələ haqqında danışırdı və biz dedik ki bu üç məsələ etiqadi məsələlərdir. Etiqadi məsələlərdir. Onlardan birincisi və şeyx dedi ki bunlar hər bir müsəlmana bunu öyrənmək və əməl etmək vacibdir. Və birincisi demişdi ki Allah Taala bizi yaradıb, ruzi verib və boş-boşuna buraxmayıb, bizə elçilər göndərib və elçilərə İtaat edənlər cənnətə düşər, onlara isyan edənlər, onlara asilik edənlər cəhənnəmə düşər. Birinci məsələ bu idi. İkinci məsələ bunu da götürdük ki, yəni Allah Taala bizi yaradıb ruzi verib. Allah bizim Rəbbimizdir və o razı deyil ki, onunla bərabər ibadətdə ona kimsə şərik tutulsun. İstər bu kimsə ona yaxın olan bir mələk olsun və ya peyğəmbər olsun və s. Bu ikinci məsələ idi və bu gün də 3-cü məsələni götürəcəyik inşallah. Qalel Musannif rahimehullah müəllif demişdir: "Əsəlisatu enne man ata'a ar-rasula wa wahhad Allah, la lə yajuzu lahu muwalatu man hadda Allah wa rasulahu wa law kana aqrab qareeb." Deyir ki, 3-cü məsələ odur ki, kim peyğəmbərə itaat edərsə, yəni 1-ci məsələdə də deyirdi ki, peyğəmbərə itaat etmək vacibdir. Və Allahı təkleşdirərsə İkinci məsələdə nə demişdi? Demişdi ki, Allah'a tövhid vacibdir. Allahı ibadətə təklləşdirmək lazımdır. Deyir ki, həmən insana, yəni bu iki məsələni bilən, əməl edən insana icazəli deyil ki, Allah'a və Rəsuluna qarşı düşmənçilik edən kəslərlə dostluq eləsin, onları sevsin. O kəslər hətta ən yaxın insanı olsa belə. Və dəlili qəulü təala La tecidu qawman yu'minun billahi wal yawmil akhir <laughs> yuadun man hadda Allah wa rasulahu. Wa law kanu aba'ahum aw abna'ahum aw ikhwanahum aw 'ashiratuhum. Allah Taala buyurur ki Allah'a ve ahiret gününe iman edən elə bir qəvmdir ki, Allah'a ve resuluna düşmənçilik edənləri özlərinə dost tuturlar. Sonra gör nə deyir Hətta onların ataları, oğulları, qardaşları və ya qohumları olsalar belə. Sonra buyurur ki: "Ulaiyke ketebə fi qulubihimul imanə və ayyedəhum biruhmin minhu və yudkhuluhum jannatin tejri min tahtihal anharu xalidina fiha. Radiyallahu anhum və radu anhu ulaiyke hizbullah əla inna hizballahi humul muflihun." Və sonra buyurur Allah Taala ki: "Allah onların qəlblərində İmanını sabit etmiş və onları özündən olan bir kömək ilə güvətləndirmişdi. Onları ağacları altından, çaylar axan cənnətlərinə salacaq və onlar orada qalacaqlar. Allah onlardan razıdır, onlar da Allahdan. Onlar Allahın dəstəsidir, həqiqətən Allahın dəstəsi uğur qazananlar onlardır. Və Sonra Şeyh Übeyd şerhə başlayaraq deyir ki: "Wa hadihi al-mes'alatu min a'zami qawa'idi'd-din litadhammunaha qaidat al-wala'i wal-bara". Deyir bu məsələ, bu 3-cü məsələmiz dinin ən böyük qaydalarından biridir. Çünki o özündə el-vela vəl-bara qaydasını əhatə edir. Əl-vələ vəl-bəra -vəl yəni dost və düşmənçilik. İslamda xüsusi bir yer tutan dost, dostluq və düşmənçilik məsələsidir. Fəl-vələ u'l-hubbu fillahi vəl-munasəratu fih. Əl-vələ nədir? Allah üçün sevmək və onun üçün köməkləşməkdir. Kömək etməkdir. Vəl-bəra u'l-buğd fillahi vəl-mu'adatu fih al-baraisa Allah üçün nifrət etmək və onun üçün düşmənçilik etməkdir. Qalə şeyxul müsennif rahiməhullah fi bəz resailə. Məllif, yəni şeyx Muhamməd ibn Abdülvahab bəzi risalələrində demişdir: "Va əslud-din və qaidətuhu amran." Dinin əsli, əsası və onun qaydası, yəni əsası iki şeydir. Əvvəl o, Allahın yalnız ona ibadət etməyi və buna həvəsləndirmək, buna e, insanları rəğbətlendirmək, buna görə dostluq qurmaq sevmək və ya Allah üçün, yəni eyni şeydir. Allah üçün dostluq etmək, sevmək və kim bunu tərk edərsə onu təkfir etmək. Yəni kim tək Allahı ibadəti tərk edərsə onu təkfir etmək. Vəl-amru sani, ikincisi isə an-nəhyi aniş-şirki fi ibadətillah vət-taghlizu fi zalikə vəl-mu'adatu fihi və təkfirü mənfələ. İkin diinin qaydalarının, yəni dinin əsasının ikincisi nədir? Allaha ibadətdə şirki qadağan eləmək və bu bu barədə sərt olmaq, şiddətli olmaq, yəni insanları Allaha şərik qoşmaqdan çəkindirmək və bu məsələdə düşmənçilik etmək, yəni Allaha görə düşmənçilik etmək və bunu edəni, yəni Allah'a şərik qoşanı təkfir etmək. Aydındır? Qavluhu annemən ata'ur rasula v vahhadallah. V təbii ki deyim ki, yəni kimsə bu sözləri e, mücərrəd olaraq oxuyub, yəni öz istədiyi e, nəticələrə çıxmasın. Yəni bu ümumi bir məsələdir ki, e, Allah'a ibadət edən, ona şərik qoşmayan, e, yəni on sevilməlidir, müsəlmandır, cənnət cənnət əhlidir. Allaha şərik qoşansa əsl odur ki, kafirdir. Ondan sonra artıq baxılır ki, onun üzrü var, yoxdur, o əslin müsəlmandır, yoxdur. Bunlar ayrı məsələlərdir. Biz buna qarışmırıq. Biz məsələnin əslindən danışırıq ki, dinin əsli, şeyx deyir ki, ikidir. Birincisi Allaha ə, Allaha tək Allaha ibadət etmək, insanlara ə, bunu təlqin etməyi insanları buna çağırmaq və bu bu məsələnin üzərində dostluq qurmaq aydındır və bunu tərk elə, yəni təkfir etmək və ikincisi də odur ki, Allaha şərik qoşmağı qadağan etmək, bunda insanları bundan yəni şiddətli şəkildə çəkindirmək və bunu edənlərə qarşı düşmənçilik etmək, yəni müşriklərə, Allaha şərik qoşanlara qarşı və e, kimki bunu eləyirsə, yəni Allahə şərik qoşarsa, onu təkfir etmək. Bu ümummən e, dinin deyir ki, 2 dənə dirəyi də 2 dənə əsasıdır. Sonra deyir ki, qavluhu an man ata'a ar-rasul wa və wahhad Allah al-ibadatu la tusamma ibadatan ala al-wajhi as-sahih hatta yajtami'a fiha hadani al-amran. Məlisin deməyi deməyi ki, kim e, peyğəmbərə itaat edərsə və Allahı təkleşdirərsə Şeyx deyir ki, ibadət düzgün ibadət. O vaxta can adlanmır ki, onda 2 dənə şey, 2 dənə şərt tamamlansın. Yəni bu 2 şey olmayınca ibadət ibadət adlanmır. Taatü Rasulillahi sallallahu alayhi və sallam və tani təcridül mütabəətə lehu sallallahu alayhi və sallam. Birincisi odur ki, pe Allah rəsuluna itayət etmək Və bu da onu onu bildirir ki, yəni mütabaəni təbəçliyi yalnız peyğəmbər sallallahu əleyhi və səlləmə etmək. Və təvhidullah. İkinci də nədir? Allahı təkləşdirmək, Allahın təvhididir. Yəni təcridül-ixlası fə la yucuz lehu mualatun min haddillah və rasulə. Və bu da nə deməkdir? Allahı təkləşdirmək, yəni ixlası dini yalnız Allah üçün xalis tutmaq. İhlas yalnız Allah'a olmalıdır. Yəni din ibadət yalnız Allah'a olmalıdır və sonra şeyx deyir ki, və Allah'a qarşı və onun rəsuluna qarşı düşmənçilik edənlərə edənlərlə dostluq etmək, onları sevmək olmaz. Vel muvalatu, yəni bu ə məsələdə keçən muvalət sözü, yəni dostluq, məhəbbət, hiyal mahabbatu ven nusratu fillah. Allah üçün sevib və Allah üçün köməkləşməkdir, kömək etməkdir. Lyennal hubba fillahi vəl buğdası fillahi min tamamil iman. Çünki Allah üçün sevmək və Allah üçün nifrət etmək imanın kamilliyindəndir, imanın tamamındandır. Qala sallallahu alayhi və sallam: "Mən əhəbbə fillahi və əbğədə fillahi və ə'ta lillahi və man'a lillahi faqad istakmala al-iman." Peyğəmbər sallallahu alayhi və salam buyurub ki, kim Allah üçün sevərsə, Allah üçün nifrət edərsə, Allah üçün verərsə və Allah üçün saxlayarsa, yəni verməzsə, artıq imanı kamil olmuşdur. Və bu hədis də Abu Davud tərəfindən rivayet edilib və Şeyx Albani səhih olduğunu deyib. O və sahihayn ananəs radhiyallahu anhu Ənə Rasulullah sallallahu əleyhi və səlləm qald: "30 mənkun nəfihi vəcdə hələvətil iman." Enes rivayət etdiyi hədis Buxari və Müslimdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki, "3 şey var ki, kim onları özündə taparsa, ə, kimdə o 3 şey olarsa, daha doğrusu, o imanın ləzzətini, şirinliyini tapar." Kimdə bu 3 şey olarsa, o imanın şirinliyini tapar. Ən yakun Allahu və rasuluhu ahabba ilayhi mimma siwa huma. Birincisi Allah və Rasulu ona başqalarından daha sevimli olmalıdır, ən sevimli olmalıdır. Wa an yuhibba al-mar'a la yuhibbuhu illa lillah. İkincisi bir kəsi, bir kişini, bir kəsi yalnız Allah üçün sevmək, yəni bir kəsi sevir və nə üçün sevir? Yalnız Allah üçün, başqa şey üçün sevmir. وأن يكره أن يعود في الكفر بعد أن أنقذه الله منه كما يكره أن يقتفى في النار و 3-cü də nədir Allahın onu xilas etdiyindən sonra küfrdən xilas etdiyindən sonra küfrə düşməkdən qorxur necə qorxur sanki elə bil o da atılmağından qorxduğu kimi o da atılacağından qorxduğu kimi Allahın onu küfrdən xilas etdikdən sonra yenidən küfrə qayıtmasından qorxur. Yəni bu üç şey. Bu üçə şey kimdə olarsa, o nədir? İmanın şirinliyini tapıb, şirinliyini dadıb və hədisdə səhihdir. Buxari və Müslim rəvayət edilib. Fəşahid min al-hadisi an yuhibbu al-mar'a la yuhibbuhu illa lillah. Və bu hədisdə bizə lazım olan şahid olan hissə də odur ki, bu üç şeydən sonuncu, daha doğrusu üç şeydən ikincisi də odur ki, bir insanı yalnız Allah üçün sevmək. Falbughu lillahi yajib wa in kana ma'a aqrabin nas. Və şeyx deyir ki, Allah üçün nifrət etmək də vacibdir. Hətta ən yaxın insan olsa belə. Madam muhaddan lillah və muanidan şər'allah və in kana aqraban nas. Deyir ki, madam ki o Allah'a qarşı düşmənçilik eləyir, Allahın şəriətinə qarşı inatkarlıq eləyir, inkarçılıq eləyir, ona düşmənçilik etmək vacibdir. Hətta insanlardan sənə ən yaxını olsa belə. Vasitədəllə şeyx bu hadil ayəti min surati-l-mujadila və şeyx müəllif e, mücədalə surəsindəki bu ayələr ayəni dəlil gətirir. La tajidu qawl man yu'minu billahi vəl-yawmil-axir. La tajidu al-khitab awwalan li-rasulillahi sallallahu alayhi vəsallam. Bu ayədə fikir ver, deyir ki ə, tapmazsan, görməzsən. Yəni ə, yəni xitab eləyir, müraciət eləyir kimə? Yəni e, Allaha və axirət gününə iman edən bir qovum görməzsə, sən kim? Yəni Allah Rəsulullah sallallahu əleyhi və səlləmə müraciət edir Allah Taala. Va ummatuhu taba'un lahu fi hada l-xitab. Və onun ümməti də baxmayaraq ki, xitab müraciət peyğəmbərədir sallallahu əleyhi və səlləm. Onun ümməti də buna aiddir. Onun da alıcı gedir sayılır. Ümmətlə Qurandakı ə ayələrdə əgər Allah Taala nə isə əmr elədirsə Allah rəsuluna, ə, yəni şəri ümumən şəri ə, məsələlərdə bu təkçə ona aid, aid olmur, yəni əsl budur ki, təkçə ona aid olmur, ümmətinə də aid olur. Lə təcəluqə qoumən yu'minun billahi vəl-yəumil-axir yu'addun man haddallahi və rəsulə. qala yu'addun. A yəni deyir şeyx, sonra deyir ki, yu'addun, yəni dostluq, düşmənçilik ə e, dostluq edirlər, sevilirlər. Bu nə deməkdir? La yahuduna ehlel-küfr vəl-fisq vəl-fucurül-müvadda. Deyir ki, bunun mənası odur ki, onlar e, yəni Allah'a və axirət gününə iman edənlər küfr əhline, fisq əhline, fucur əhline, yəni günah əhline məhəbbəti köməyləşməni, dostluğu, yəni xalis tutmurlar. Yəni onlara qarşı dostluq-dostluq eləmirlər. Qadi təamulun məhum. Vəlakin la lə möddə. La möddə təbəinəm. Bir onlarla təamül eləyə bilərlər, müəmmilə eləyə bilərlər. Yəni görüşə bilərlər, ticarət eləyə bilərlər və s. Lakin nədir? Aralarında Məvadda, yəni məhəbbət, dostluq olmur. Allaha qarşı, nərəsuluna qarşı düşmənçilik eləyənlərə qarşı müsəlmanın qəlbində məhəbbət olmur. Baxmayaraq ki, bəzi şeyləri də müəmmələ edə bilərlər. Ləənəlməvəddə liəđai illəhi tənqudu qaidələ vəlâyi vəl bərə. Çünki Allahın düşmənlərinə qarşı dostluq etmək, düşmənləri ilə dostluq etmək əl-vələ vəl-bərə, dostluq və düşmənçilik qaydasını pozur. Ləcəd qovmən yəminon billahi vəl-yəumil-axiri yəuddunə men hadda Allah və rəsulə kəinən men kən və in kən aqrəbən nas kəl-abai vəl-əbnai vəl-əxvatə vəl-əşirə. Deyir ki, sən Allaha və axirət gününə iman gətirən elə bir qovm tapmazsan ki, elə bir qovm görməzsən ki, onlar Allaha və Rasuluna düşmənçilik edənlərlə dostluq etsinlər, kim olursa olsun, istəyir ən yaxın insan olsun, atalar kimi, oğullar kimi, qardaşlar kimi və ya qohumlar kimi. Wa hadzal asl al-asil, yəni qaydə-i vəlalı və bərə. Və Bəbu deyir, əsl əslidir, yəni dinin əsasıdır. Yəni el-vələ vəl-bərə, dostluq və düşmənçiliyi qaydası. Lə yafqahuha haqqal fiqh illə əhləs-sünnə vəl-cemaa. Bu qaydanı, əl-vəl-əvl baranı lazım olduğu kimi yalnız əhlüsünnəvalcəmə başa düşür. Əhlüsünnəvalcəməndən başqaları haqqı ilə bu qaydanı başa düşüb əməl etmir. Cə'ələnəllahu və iyyakum minhum fil hayāti və ba'dal mamāt. Fə şeyx burada dua eləyir ki, Allah Taala bizi həm həyatda, həm də ölümdən sonra onlardan eləsin. Fəl-məwaddatu fəl ghayru tə'amul və deyir ki, e, yəni dostluq etmək e, onları sevib, onlara kömək etmək müəmmelə deyil. Yəni müəmmelə ayrıdır. Bayaq dediyim kimi müəmmelə eləyə bilərlər. Lakin əsas odur ki, e, onları sevməsinlər. Və burada qaydanın əslindən danışıb bitiririk və e, sual verərək artıq başqa bir bunun bu qaydanın altında olan, buna oxşar bir məvzuya keçir e, və ve sual verir ki, həذِهِ الْآيَةُ مِنْ أَعْظَمِ الْأَدِلَّةِ عَلَى الْحَذْرِ مِنَ الْبِدَاعِ وَإِنْكَارِهَا وَالتَّنَكُّرِ لَهَا. بَقِيَ الْمُبْتَدِعَةُ. Kifayə yəkonu təamül məahum? Deyir ki, bu ayə e, bidətdən çəkinməyə, bidəti inkar etməyə ən böyük dəlillərdən biridir. Bidətdən e, yəni qaçımağa ən böyük dəlillərdən biridir. Bəs bidət əhli qalır mübtədilər. Bidət əhli. Onlarla müəmmələ necə olmalıdı? Yəni indi keçirəyik bu mövzuya ki, bidət əhliylə müəmmələ necə olmalıdı? Əl cavab, cavab. Əl bidəətu salasatu asnaf. Bidət 3 qismdir. Əvvəlan mukəffirətun kə bidəətir rəfd və təcəhüm və hulul və vahdətül vücud. 1-ci növbədə təkvir edilən bidətdir. Yəni küfr olan insanı İslamdan çıxaran bidətdir və Rafizli bidəti kimi, Cəhmiyili bidəti kimi, həmçinin hulul, yəni Allahın məxlublarında həll olunmasını demək kimi və həmçinin vahdetul vücud, yəni bütün vücudun eyni olması, Allahla məxluqun eyni olmasını deyən kimi. Yəni bunlar bu bidətlər nədir? Küfr olan bidətlərdir. Bu, yəni təkcür olan bidətlərdir. Cəniyən ikinci qismdə mufəssiqa, fasiq, yəni günah olan, günahlandırılan, yəni kim ki bunu eləyərsə, bu yəni e, günahkar olar, fasiq olar. Bu bidətdir. Kəbi dətil-i i'tizali və təməşvur. Və bu da mötəzilə və mötəzilə bidəti və əşəirilik bidəti kimi. Bunlar küfr etmir, yəni küfr sayılmır, lakin e, fisk sayılır. fasikli sayılır. 3-cü nöqteyə görəlik, 3-cü qism bidət isə bunlardan aşağı olan bidətdir. qəzlik ril cemaat. Yəni cemaatla zikr kimi. Yəni ayrı-ayrı yəni daha kiçiyi sayılan e, bidətlərdir ki, hansısa əməli bidətlər. Məsələn, e, kollektiv şəkildə, cemaat şəkildə əzikr e, etmək kimi. Bu bidətdir, günahdır, lakin, yəni ayrı bir bidət e, belə deyə əsli deyil. Yəni küfrü və ya e, fasik ed, ed edən ayrı bir e, bidət e, belə deyə qolu, ayrı bir bidət firqəsi deyil. Aydındır? Hansısa bir ayrıca əməli bidətdir. Həza huwa siqul bidəti ləzi bəynəhu sələf. Deyir ki, Bu sələfin bəyan etdiyi e, bidət anlaymadır. Yəni bidət fikridir. Yəni bidət 3 yerə bölünür. Səlbiyətul mukəssirətul əmrü fiha vaaḍiḥun. Ləənəha mukəssirə. Deyir ki, birinci növ bidət mukəssirə, bidəə mukəssirə, yəni təkcir edən, yəni insanı e, küfr etdirən bidət açıq aydındır. Çünki bu nədir? küfr etdirəndi. Wa hadihi adunha la tahtaju ila waqfatin ma damat mukaffira. Feyeyyə düşünürəm ki bu böyük yəni şərhə ehtiyacı yoxdur çünki aydın məsələdir ki bu küfrdür, təkfir olunandır. Fal kullu muttafiqun ala inkarha, və hər kəs bunu inkar etməkdə ittifaq edib. Wa innamal khilafu al-yawm fi al-bidai al-mufsiqati wa ma dun zalik. Bu gün günümüzdə deyir, ixtilaf ikinci növ, yəni günah olan bidətlər və onlardan aşağı olanlar barədədir. Nəqulu şeyx deyir. Əs-sələf u məcmiiun on ala inkaril bidai hətəl mufsəqə və mədunə. Deyir səlaf hər bir bidətləri inkar etməyə icma ediblər. İstəyir bu günah olan bidət olsun, müfessiq olsun, istəyir ondan aşağı. Yəni söhbət ondan getmir ki, əgər müktəsir adısə, onu inkar edəsə, müfessiqanı inkar etməsən və ondan da aşağı bidət isə onu inkar etməsən. Yox, sələf icma edib ki, bütün bidətləri inkar etmək lazımdır, böyük olsun, kiçik olsun, fərq eləmir. Faqat səbət anhum bit-təvatür zəcrul mubtədiə və inkarul bidəy duna təsfriq deyir ki onlardan mutawatir halında yani çox yollarla e, rəvayət olunub olunub ki onlar bidətçiləri çəkindirərdilər. E, həmçinin bidətləri inkar edərdilər, fərq qoymazdılar. Səlemun qala'unhum ennel inkar 'induhum maqsurun 'ala al-bid'a al-mukaffira. Yəni onlardan elə bir şey rəvayət olunmub ki, onların bidətləri inkar etməsi yalnız mükəffərə təkfir olunan bir əhdər ahid idi. Wal aslu huwa hajrul mubtadi. Və şeyx burada deyir ki, əsl odur ki, bidət əhlini tərk etməsə həcr etməsə. Haza huwa al-aslu. Hajruhu və zajruhu in kana muzhiran bi la'atihi da'iyan ilayha. Deyir əsl odur ki, fikr verin. Əgər bidət əhli bidətçi öz bidətini izhar edirsə və ona dəvət edirsə onu həcr eləməsən, tərk eləməsən deyir, əsl budur. Və min zalikə annhum qarrru adam qabul rivayəti mubtədiə idə ra va ma yəqəv bidəətə. Və deyir ki, yəni buna dəlil kimi, yəni buna ə, ə, işarə kimi gətirir ki, sələf, yəni hədis əhlinin nəzərdə tutur, onlar qaydalar qoyublar və kimdən hədis götürməyə olar, kimdən olmaz. Bilirsiniz ki, cərh və tədil elmi hədislərə görə yaranmış bir elmdir. Və alimlər İmam Malik kimi və başqa İmam Buxari və sairə kimi böyük mühəddislər nə qaydalar qoymuşdular? Əgər hədisi rəvayət edən bidət əhlindən olardsa, bidətçi olardsa, əgər o öz bidətini gücləndirən bir şey rəvayət eləyərsə, yəni özünə öz bidətinə uyğun, özünə sərf eləyən bir şey rəvayət eləyərsə, onu qəbul etmirdilər. Amma izə kanəl mübtədiəu ləm yədu ila bidətihi. Lakin əgər o hədisi rəvayət eləyən bidətçi öz bidətinə dəvət etmirdisə, awə ləm yəru mə yədu ila bidətihi və ya öz bidətinə çağıran bir şey rəvayət etmirdisə, yəni özünə öz bidətinə sərf edən bir şey rəvayət edənlərdən deyilsə, fa innahum yaqbalun riwayata. Onlar onun rəvayətini, hədisini qəbul edirdilər. Qalə Zəhəbi fi tarjəməti Əbən bin Təqlib İmam Zəhəbi Əbən bin Təqlib adlı bir ravinin hədis rəvayətçisini tərcüməsində onu barədə məlumatda deyir ki, Şi'i cəld, lakin o saduqdur. Fələna sidquhu və alayhi bida'atuhu. O ins oxtibara da deyir ki, bu qatı şiədir. Lakin saduqdur. Saduq yəni e, rivayəti yəni düzgün danışan, yəni rivayəti qəbul olunur və həsən sayılır. Yəni səhih də sayılmasa həsən sayılır. Və və fikir verən alidir, deyir bizə Onun sidqi, yəni sadiqliyi, yəni düz danışmağı lazımdır. Və alayhi bidəətuhu, onun bidəti isə özünə. Yəni bidətinə görə özü cavab verəcək, amma bu düz dediyinə görə, yalan hədis rəvaiət etmədiyinə görə biz bu hədisi ondan götürürük. Və qısa olaraq, xülasə olaraq bu məsələ belədir ki, şeyx demək istəyir ki, hədis mütəxəssisləri sələfdən olan Yəni ilk əsrlərdə təbiinlər və təbiinlərdən sonraki dövrdə olan hədis ə, alimləri bu qaydaları qoymuşlar və bidət əgər hansı bir ravi, çünki bilirsiniz ki, hər bir ravini ə, çox dərin şəkildə onlar araşdırırdılar. Bilsinlər ki, kimin hədisini qəbul eləmək olar, kimin kimin hədisini yox. Və Allah talla bu yolu, bu elmi, hədis elmini ə, hədis alimləri, mühəddisləri sırf Peygəmbər sallallahu əleyhi və səlləm sünnəsini qorumaq üçün və bizə çatdırmaq üçün, yaşatmaq üçün Allah Taala onları, yəni hazır, yəni Allah Taala onları hazırlayıb ümmətə bəxş eləmişdi o alimləri. Aydındır? Və əgər görərdilərsə ki, bir ravidə bidət var, baxardılar. Əgər sadəcə onda hansısa bir bidət var, lakin o düz danışandır. Və Allah Rəsulun adından yalan danışmır və öz bidətini gücləndirsin deyənə hansısa bir nələrsə rəvayət eləmir. Yəni bunlar yoxdur, düz danışan insandır. Sadəcə hansısa bir e, bidətə düşüb məsələn, e, şialıq bidətinə və şialıq bilirsiniz ki, indiki şialıqla indiki şialıq deyil də, o vaxtki şialıq nəzərdə tutulurdu. E, əsasən, yəni Əli rəziyallahu anhunu Osman rəziyallahu anhundan daha üstün hesab edilməyə nəzərdə tutulurdu. Hə və yəni bucür xəfif olan bidətləri onlar bunların rivayətlərini qəbul edirdilər. Yox, əgər göstərdilər ki, insan bidətinə görə yalan danışır, bidətinə uyğun olsun deyənə hansısa bir rivayətləri danışır, onda bundan və öz bidətinə dəvət eləyir. Onda ondan rivayəti qəbul edəməzdilər. Ona görə də şeyx burada fikir verin. Bir indiki dövrümüzdə bidət əhlini, bidətçini həcr eləməsən, tərk eləməsən, e, yəni əlaqəni salama onu kəsməsən yoxsa yox, bu səhvdir. Və deyir ki, əgər bidətə dəvət edəndirsə, bidətə dəvət edən bir bidətçidirsə, onda əsl odur ki, bəli, onunla əlaqəni kəsməsən, onu həcr eləməsən. Aydındır? Əsl budur. Amma indi davamı gələcək ki, hansı şərt də var. ونقل شيخ الإسلام ابن تيمية وغيره هذا أعني هجر المبتدع إذا كان داعيا إلى بدعته مظهرا لها مقررا لها إلا إذا ترتب على هجره مفسدة أكبر من المصلحة بهجره فإنه لا يهجر بدير شيخ الإسلام ابن تيمية وباشقاء بو مثلا نقل ليبلا يعني أير öz bidətini açıq-aşkar elan edəyəndisə ona dəvət eləyəndisə onu həjr eləmək lazımdır. Yalnız hansı halda həjr eləmirsən? Əgər onu həjr etməyi də məsləhədən çox məfsədə olarsa. Yəni onu sən həjr edirənsə niyə? Qoy birincisi o özü bilsin. Sən onu bidətçiliyi niyə görə tərk edirsən? Niyə salamı kəsirsən? Ən birinci onun faydası var ki, O görsün ki, hə, insanlar mənimlə əlaqəni kəsir, salih insanlar əhli ilə mənim əlaqəni kəsir. Demək ki, mənim getdiyim yol səhvdir. Qoy düşünüm, qoy ibrət götürüm, qoy özümü düzəldim. Birincisi bu. İkincisi də ki, insanları ondan çəkindirmək üçün, onun bidətindən çəkindirmək üçün, qoy görsünlər ki, filankəs bidətçidir və insanlar ona salam vermir. Mən də ona yaxın durmayım, mən də onun sözlərinə qulaq asımım, çünki o bidətinə dəvət eləyir. Aydındır? Buna görə əsas məsləhə budur burada. Lakin sən görürsən ki, yox, mən bunu eləsəm bidətçidir. Mən bundan salamımın münasibəti kəssəm, əksinə mənim istədiyim xeyir yox on, və, və ola bilər ki, xeyir nəsə olsun, amma daha çox başqa tərəfdən şər var burada. Yəni mən onu onunla əlaqəni kəsməklə, ona heç bir etməklə xeyir yox, şər qazanacağam. Aydındır? Ziyan vermiş olacam özümə və ya müsəlmanlara və ya dəvətə. O halda nə edirsən? Şeyx deyir ki, o halda həcr eləmirsən. Bidətçini o halda həcr eləmirsən. Li'anna al-hajra leysa amran shakhsiyan, gāyatuhu at-tashaffi. Bal huwa uqubatun shar'iyyah. Deyir çünki həcr, yəni əlaqəni kəsmək şəxsi bir şey deyil. Yəni sən nəfsivə görə onu eləyə bilməməlsən, şəxsi bir şey deyil. Sən sən həcr eləyəndə bidət elənilir. Sənin niyyətin şəxsi, e, yəni nifrət İntiqam, yəni onu qəzəbləndirmək olmamaldı, ona acıq vermək olmamaldı. Bu həcr. Nədir? Şəri bir cəzadır. Şəri bir cəzadır. Fə izə kanət il-ğaləbə vəl-qəwwə li-əhlis-sünnə nəfə həcrul-mubtədi və zəcruh. İndi fikirlərin qardaşlar, bu bu yerinə diqqətlə fikirlədin. Deyir, əgər çoxluq güc, qüvvət Yəni qələbə, belə deyək. Əhlüsünnə də olarsa, bidət əhlini həcr etmək, onu tərk etmək fayda verir. Yəni bir ölkədə, bir yerdəki düz qüvvət, çoxluq əhlüsünnədədir, onda bidət əhlini tərk eləmək fayda verir. Ona da fayda verə bilər, o təsirlənər dönə bilər o bidətindən. Həmçinin də insanlar ə e, insanları da ondan çəkindirməyə kifayət edə bilər. İndi fikir verin. Va iza kanatil gələbə li ehli bidəi və şaukatun lehum. Əlm yuhjaril <yazı> mubtədiə. <attı>. Əlm yuhjaril mubtədiə xəşətəl məfsədə. Yox, əgər güc qüvvə və ya çoxluq bidət ehlində olarsa. Fikir verin. Onda deyir bidətçi tərk olunmur, həcr olunmur. Niyə üçün məfsədədən qorxulur? Şəhərdən qorxulur. Aydındır? Yəni sən yəni balaca bir həcmdə, yəni az bir yəni şəkildə yaşayırsan hansısa ölkədə, bir dətə əhlinin olduğu ölkədə. Hə? Az az sayda yaşayırsan və sənin bir sözün, sənin dəvətin filan yəni yoxdur sənə, yəni imkan vermirlər, sənin bir gücün orada yoxdur və sən başlayırsan, əksəriyyəti bidət əhlinini həcr etməyə, tərk etməyə. Yəni bunun nə mənası var? Yəni bunun fayd faydası olacaqmı? Nə fayda qazanacaqsan sən? Əksinə nə olacaq? Sənə daha da şəhər gələ bilər, daha da məfsədə gələ bilər dəvətlə. İndi fikir verin. Layan al-madara ala tahqiq al-masalih wa taksirha wa dar' al-mafasidi wa taqlilha. Deyir çünki, yəni mühüm olan nədir? məsləhələri qazanmaq, onları çoxaltmaq və məqsədləri qabağını almaq, onları azaltmaq. Və hadə fikhun azim, məşayxət el-Cibbu böyük əzəmətli bir fikrdir. Və ədillətu minə sünnəti zahirə mustafiba və bunun sünnədən olan dəlilləri deyir, açıq-aydın və ə, çox saylıdır. İndi fikr verin. Rəvahul Buxari və qeyruhu an Aişə rəziyallahu anha انه <laughs> استاذنا رجل على رسول الله صلى الله عليه وسلم فقال بخاري و باشqaları ayşanamızdan Allahu narazı olsun rivayet edirlər ki bir kişi peyğəmbər sallallahu əleyhi və səlləmın yanına gəlmək üçün icazə istəyir. Faqala <laughs> iznuh və peyğəmbər həzran deyir ki ona icazə verin bisə axul əşira və ibnul əşira ona icazə verin onapis yəni qardaşdır və ya onapis oğuldu, yəni öz qohumlarına. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm o insanı pis deyir. O özü orada olmadan. Deyir ki, ona icazə verin, lakin o nəpis adamdır. Fələm mədəxəl əleyhi ələnə lehul qavla və tətalləq fi vəjhih. Deyir ki, o kişi Peyğəmbər sallallahu əleyhi və səlləm-in yanına girəndə Peyğəmbər sallallahu əleyhi və səlləm onunla yumşaq şəkildə, gözəl şəkildə danışdı və onun üzünə təbəssüm elədi. Fələmma xaraca qalulahu: "Ya Rasulullah, qultma qultə və aləntə lehu l-qaul?" Və o kişi oradan çıxandan sonra, yəni ordakılar peyğəmbər sallallahu əleyhi və səlləm edirlər ki: "Ey Allahın elçisi, sən belə dedin, ancaq onunla yumşaq danışdın?" Qala: "İnna şarra n-nasi man wadə'ahu n-nasu ittiqaa fuhshi." Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki: Həqiqətən insanların ən pisi, ən şərlisi o kəsdir ki, onun pisliyindən qorxduqlarına görə insanlar onu tərk edirlər. Yəni onun şərindən başqa bir rivayətdə gəlir ki, itiqar şərri. Yəni onun şəririndən, onun pisliyindən çəkindiklərinə görə uzaq olsun deyənə nə edirlər? İnsanlar onu tərk edərlər. Yəni onunla mübahisəyə onunla, yəni mübahisəyə girməzlər. Aydındır? İndi fikr verin. Felyafqa hiddu'at hada'l-janib. Deyir ki, dəvətçilər bu məsələni, bu tərəfi başa düşsünlər. Anlasınlar. Həcr-ül mübtədi, yəni bidətçini həcr etməyə məsələsini. Dimna qaidətil wala Əl-wala yani dostluq qaydası çərçivəsində ə, bunu başa düşsünlər. Wa Və huwa vacibun çünki bu vacibdir. Valakin Və heynamə yuhaqqaqul gərəd. Lakin nə vaxt vacibdir? O vaxt ki istənilən məqsəd əldə olunur. Wala yuhşə bil-həcr məfsədətun məfsədətan əkbar minhu. Və ə, o vaxt ki bunu edəndə, yəni birətcini həcir edəndə, tərk edəndə daha böyük məfsədə gözlənilməsi. Aydan fikr verdiniz Peyğəmbər sallallahu əleyhi və səlləm bilirdi ki, o pis insandır. Birincisi onu bəyan elədi. Burada dəlil var ki, e, yəni bəziləri bizə inkar edir ki, siz niyə görə bidət əhli balədə danışırsınız, qeybət eləyirsiz? Burada bu hədisdən biz dəlil götürürük ki, xeyr, peyğəmbər sallallahu əleyhi və səlləm də insanlara bəyan etmək üçün həmen insan, pis insan olmadan, eşitmədən nə dedi, onu bəyan elədi və bidət əhlinin yəni bəyan etməyə geybət deyil. Birincisi budur, ikinci də odur ki, hər pis insan, hər bidət əhli, hər şərli insan nədir? Onu həcr olunmur məsləhəyə görə əgər bunda məsləhə varsa və həmçinin də bunu eləməsən onun pisliyi dəyə bilərsə o halda nə edə bilərsən onunla normal yəni münasibət üzünə gülə də bilərsən yaxşı sözlə danışa bilərsən yaxşılıq da edə bilərsən aydındır sonra şeyx deyir ki و في الصحيحين وغيرهما رواه من المبتدعات وهم معروفون بين الناس بالبدعه. ديير ki بخارىdə müslimdə və başqalarınında, başqa hədis kitablarında bidətçilərdən olan ravilər var və onlar insanlar arasında bidətlə tanınıblar. لأن الحجر أحيانا يترتب عليه مفاسد عظيمه Əgər mübtədidə və ya rākibül bidəətə ləh şouka və ləh quvva və ləh məkanə deyir ki, bu niyə belədir? Niyə görə? Yəni müsəlmanlar tarix boyu bütün bidət bidətçiləri tərk elib həcr eləməyiblər. Çünki bəzi, bəzən bəzən elə olur ki, bidət bidətçini tərk eləmək, həcr eləmək daha böyük fəsadatlara yol açır. Məsələn, bidətçi və ya bidət eliyən güc-qüvvət sahibi olarsa, hörmət sahibi olarsa. Fahaltara anna hajru huwa zajruhu yuhaqqiqu garadaka eyuha adda'i, feşeyx Türki, ey davətçi, belə olan halda, yəni əgər bidət bidətçi, tutaq ki, bir vəzifə sahibidir, güc-qüvvət sahibidir. Tutaq ki, hamsa bir, eee, bələdiyyə böyük bir adamdır onu sənin tərk eləməyin, həcr eləməyin sənin məqsədini, yəni səni öz məqsədinə çatdırır. Yəni sən onu tərk etsən, o sənə görə öz birdətindənmi dönəcəyi, yoxsa insanlar mı ondan çəkinəcək? Aydındır? Yoxsa əksinə sənin dəvətini kəsəcəyi, sənə və müsəlmanlara və əhlüsünnə bəlkə əziyyət verəcək. Sən elə bunu Kərl Korana qaydanı götürüb ümmətlə qaydalar Quran və sünnədən çıxar, çıxarılan ümumi alayışlarda da alimlər onları çıxardıblar, insanlar üçün asan olsun deyə. Lakin bu qaydalar hamsı nədir? Yəni e, bəşərin çıxa, çıxa, düzəltdiyi, yazdığı qaydalardır və çox qaydalarda da nə var? İstisnalar var. Və heç bir qaydanı kör körənə tutub getmək olmaz. Mütləq şəriətin məqsədlərini nəzərdən ə yə saxlamaq lazımdır, nəzərə almaq lazımdır. Mütləq dini ümumən nəzərə almaq lazımdır, məsləhətlərini və məfsədələrini. Ləv də xaltə beldə minəl buldani şeyxuhu hə qədəriyun və cəbriyun və sufiy. Deyir ki, əgər sən ey dəvətçi, bir yerə, bir şəhərə, ölkəyə kəndə girə, girsən və görsən ki, oranın şeyxi, yəni oranın böyüyü belə deyə də din başçısı qədəri əqidəsindədir qədəri inkar eləyəndir və ya cəbri əqidəsindədir yəni cəbri bilirsiz də yəni insanların hər bir, əməl, hər bir hərəkətə hər bir əmələ məcbur olduğunu özünün heç bir iradəsi qüdrəti olmadığını deyənlərdəndir və ya sufidir fa ağlal təlahul qaulə və وقعت فيه وشنعت عليه deyir və sən də ona qarşı sərt onu, ona, onunla sərt danışırsan, onu barədə hər yerdə danışırsan, yəni pis, şey, pis şeylər danışırsan onun barədə. Fə hal tetemakkanu min ad-da'wa lisan bu halda dəvət eləyə bilərsən, yəni o imkan verəcək sənə dəvət eləməyi. Əbədən heç vaxt. Wa insa wa insa lam tah wa insa limat hayatuka lan tetemakka min ad-da'wa. Dir hayatın Salamət qalsada, yəni öldürməsələr də səni. Lakin ən azından nədir? Dəvət eləyə bilməyəcəksən. Dəvət eləməyən səni qoymayacaqlar. İdən fəlliyafqah tullabul ilmi və du'atu hada'l-cānib. Ona görə də bu məsələni dəvətçilər və elm tələbələri öyrənsinlər, fikirləşsinlər, bilsinlər. Fəl-ayətu'l-kərimə və hiya qəvlu'l-haqqə cəllu və alə لا تجد قوما يؤمنون بالله واليوم الاخر يوادون من حاد الله ورسوله ولو كانوا آباءهم أو أبناءهم أو إخوانهم أو عشيرتهم بآية يعني يخارط كشتم جتردمز آية إذا كانوا يبغضون هذه الأصناف الأربعة الآباء والأبناء والإخوان والعشيرة fəməndunhum aula bilmufasalati walmubaghadati. İdə kanu muhaddinə lillahi wə lirəsulə. Görün şeyx nə deyir? Deyir bu ayədə Allah təala nə buyurur? Deyir ki Allahə və və rəsuluna düşmənçilik edənlərlə dostluq etməzlər möminlər. Düzdür? Hətta onların ataları, oğulları, qardaşları və ya qohumları olsa belə. Deyir əgər ataları oğulları, qardaşları, qohumlarına qarşı belədirsə. Yəni, əgər o, yəni bu qohumlar Allah'a və Rəsuluna düşmənçilik edəndə sən onlara nifrət edirsənsə, indi gör onlardan başqaları necə? Yəni sənə heç yaxın olmayan, qohumu olmayan kəslər necə? Aydındır? Onlar daha əvlədir, daha ha haqlıdır ki, daha layiqdir ki, onlarla əlaqəni kəssəsən, onlara nifrət eləyəsən. Təbii ki, əgər onlar Allah və Rəsuluna düşmənçilik edirsə. Sonra bəyan Allahu subhanahu wa taala məa əsabuhum bihi min əcr. Sonra Allah Taala həmin möminləri Allah və axirət gününə iman edib, Allah üçün sevib, Allah üçün e, nifrət edənləri nə edir? Onların əcrini bəyan eləyir ki, Allah Taala onlara hansı mükafatı verəcək. Aw sama rat hadhihi al-muwalati fi zati Allah والمعاداة في ذاته يعني الله yani üçün dostluq və düşmənçilik edənin mükafatı nədir? Fəqal ulai ka taba fi qulubihumul iman. Allah təala buyur, buyurur ki, Allah onların qəlbində, qəlblərində imanı sabit edib. Hədirə semərə, bu bunun səmərəsidir. Wa ma za wa ayyadahum bi ruhin minhu. Həmçinin nə? onlara öz tərəfindən köməklə nə edir? Onları gücləndirir. Təyidün və nəsr və nusrat və hifz. Yəni burada gəlir ki, vəyyəduhum bi ruhin minhu, yəni bir, özündən olan bir ruhla, yəni ruh burada kömək, nusrat, hifz, qorumaq bu nəzərdə tutulur. Yəni bu ikinci səmərə. Birinci səmərə odur ki, Allah onların qəlblərində imanı gücləndirir, sabit eləyir ikincisi ikinci məsələ odur ki, onlara kömək eləyir, onları qoruyur. Və mədə və dıxiluhum cennatun təcri min tahtıha al-enhar xalidina fiha. Baqıq ki 2 dənə əhər dünyadadırsa, 3-cü artıq keçir axirətdəki mükafatdadır ki, yəni altından ə, çaylar axan cənnətlər onları salar və onlar orada qalarlar. Yəni əbədi olaraq qalarlar. Hazihi al-masubatu al-salisə. Bu 3-cü mükafatdır. Və mədə eyda Bəs, başqa nə var? Radiyallahu anhum və radu anhu. 4-cü mükafatda baxın. Allah onlardan razıdır, onlar da Allahdan. Es-batirridanhum və Allah Teala burada özünün bu möminlərdən razı qaldığını isbat edir. Fəl-ayatu dalilun ala sifati rida lillah azza va jall. Radiyallahu anhu və radu. Anh. Və şeyx burada bir fayda verir ki, bu aya Allahın rıza sifətinə razı olmaq, razılıq sifətinə dəlildir. Radi Allahu anhum bima qamu bihi wama adduhu min huquqillah azza wa jall. Allah onlardan razıdır. Niyə? Çünki onların elədigi əmələ görə və Allahın hüquqlarını əda etdiklərinə görə. Yəni Allah üçün dostluq edib Allah üçün nifrət etdiklərinə görə minhel vəl vəl bara, yəni Allahın hüquqlarından biri əl vəl vəl baradır. Dostluq və düşmə, düşmənçilikdir. Sən əgər Allaha iman edirsənsə, Allah üçün sevməlisən və Allah üçün düşmənçilik etməlisən. Allahı sevənləri sevməlisən, Allaha ibadət edənləri sevməlisən və Allahla düşmənçilik edənləri isə sən düşmənçilik etməlisən, onlara nifrət etməlisən. Laradu anhu və onlar da Allahdan razıdır. Bima'na lahum minhu min al-jazail azim. Nə üçün? Nə üçün razıdlar? Çünki çünki Allah təala onlara böyük əzəmətli mükafatlar verir. O ماذا bu oldu 4 dənə səmərəsi. Bu ayədəkilər bu ayədəkilərin 4 mükafatı. Və indi 5-ci mükafat. Ulaika hizbullah. Onlar Allahın dəstəsidir. Ənənəsu hizban la lə salisa lahuma hizbullahi wa hizbus shaytan fa shaykh tilki insanlar iki dəstədir ucuncusu yoxdur yalnız iki dəstə Allahın dəstəsi və şeytanın dəstəsi fa ehlu taatillah hum hizbullah və allaha itayət edənlər Allahın hizbidir Allahın dəstəsidir və xassatu hada al hizb ehlu sunneti və cemaa və bu dəstənin ən xass olan, ən seçilmiş olanları da əlisinə var cəmaət. Ələ inna hizbəllahi humul muflihun. Həqiqətən uğur qazananlar Allahın dəstəsidir. Fəlahun fid-dunyā bimə məsəqəhum bihi min kitābihi və ittibā'i sunnati rasūlihi sallallahu alayhi və sallam və məməkənəhum fih و ما هداهم الوه من صحه العقيده والفقه في دين الله ذا دير ki burada onlar uğur qazananlardı yani bu uğur nədir bu uğur həm dünyadadır bu uğur həm dünyadadır mesekum bihi min kitab yani Allah taala bu insanlara yani möminlərə nə edib bu kitabını sarı sarıyib, yəni sarılmağa müvəffəq eliyib və həminçə onun Rəsulunun sünnəsinə əttiba eləməyə, tabe olmağa müvəffəq eliyib. Aydındır? Onlara imkan yaradıb. Onları müvəffəq eliyib ki, onlar Quran və sünnəyə yapışsınlar və düzgün ictihadda onları hidayət verib və Allahın dinində fiqhə, Allahın dinini anlamağa onları müvəffəq eliyib. Aydındır? Bu nədir? Bunlar hamısı nədir? Dünyada olan uğurdur. Dünyada olan nizamdır. Wal falahu fil akhirati wal jannah wal jannatu wa naim. Wal falahu fil akhirati wal jannatu wa naimaha. V həmçinin də axirətdəki uğur cənnət və onun orada olan nemətlər. Aydındır. Yəni burada Allah Taala buyuranda ki, ələynə hilvallahi humul muflihun. Allahın dəstəsidir. Uğur qazananlar həm dünyada uğur qazanıblar, həm də axirətdə uğur qazanıblar. Uminhum ma fil hadis-il qudusî və axirətdəki uğurdan bu qüdsi hədis bizə söz açır ki, adatu li ibadissalihin ma la ayne ra'at və la uzna semi'at və la khafara ala qalbi bashar. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki, Allah Taala buyurub: "Mən salih qullarım üçün heç bir gözün görmədiyi, heç bir qulağın eşitmədiyi və heç bir insanın qəlbinə gəlməyən, yəni belə deyə də ağlına gəlməyən, qəlbinə gəl gəlməyən şeylər hazırlamışam, nemətlər hazırlamışam." Aydındır? Bu da nəyi bildirir? Cənnətdə olan nemətlər Bu da axirətdə olan uğurdur. Wa hizbu şeytani humul kuffaru və əhlün nifaqil i'tiqadi. Əşeyx tədilə, şeytanın hizbi, şeytanın dəstəsi isə kimdir? Kafirlər və ətiqadi nifaqın, ətiqadi münafıqliyin, yəni qəlbində küfr olan, lakin yalandan üzdə özünü islama ə, nisbət eləyənlərin ə, dəstəsidir yəni kəfirlər və münafıqlar. Və bununla da bu gün dərsimiz başa çatır. Vallahu əlam və sallallahu vəsallam alə nəbinə Muhamməd.